İdxal əməliyyatları sahibkarların və vergi ödəyicilərinin fəaliyyətində ən çox rast gəlinən əməliyyatlardan biridir. Bu proses zamanı həm gömrük prosedurlarına, həm də vergi uçotu qaydalarına düzgün əməl olunması vacibdir. İdxal zamanı sahibkar malları gömrük orqanlarına bəyan edir və bəyannamədə malların gömrük dəyəri haqqında məlumatları göstərir. Gömrük orqanları bu məlumatları yoxladıkdan sonra mallar üzrə gömrük rüsumları, xidmət haqları və ƏDV hesablanır. Praktikada tez-tez qarşılaşılan məsələlərdən biri də malların invoice dəyərinin gömrük dəyərindən fərqli olmasıdır. Bəzi hallarda gömrük orqanları malların gömrük dəyərini fərqli müəyyən edə bilərlər. Vergi uçotunda isə mallar yalnız gömrük dəyəri ilə deyil, faktiki maya dəyəri əsasında uçota alınmalıdır. Bu maya dəyərinə malların alış qiyməti ilə yanaşı, onun daşınması, saxlanılması və digər əlaqəli xərclər daxil edilir. Bu qayda Vergi Məcəlləsinin 139.2-ci maddəsinə əsaslanır. Nəticə etibarilə idxal edilən malların satış qiymətləri müəyyən edilərkən, onların faktiki maya dəyəri və bazar şərtləri nəzərə alınmalıdır. Vergi orqanları yoxlamalar zamanı bu məsələlərə xüsusi diqqət yetirir.